Azərbaycanda koronavirus xəstələrinin bölgələr üzrə dəqiq təsnifatı yayımlanıb. Oxuaz koronavirus infoaza istinadən xəbər verir ki, pandemiyaya yoluxanlar ümumi xəstələrdən 149-u Bakı şəhərində qeydə alınıb. Paytaxt rayonları üzrə ən çox xəstə Yasamal, Binəqədi, Nəsimin, Nərimanovun payına düşür. Abşeronan xəstələrin sayı 9, Sumqayıtda isə 6-ya bərabərdir. Bakının digər rayonları üzrə göstəricilər belədir. Xətai rayonu 13, Səbail rayonu 10, Qaradağ rayonu 9, Sabunçu rayonu 7, Suraxanı rayonu 5, Pirallahı 2, Xəzər rayonu 3, Nizami rayonu 2, qeyri-müəyyən 6. Əyalətlərdə isə ən çox xəstə Lənkəranda və Cəlləbaddadır. 98 nəfər koronavirusa yoluxan şəxs isə ölkə xaricindən gələnlərdir. Digər bölgələr üzrə göstəricilər belədir. Salyan 12, Qusar 9, Tovuz 5, Neftçala 4, Astara 3, Naftalan 3, Daşkəsən 3, Füzuli 3, Xaçmaz 3, Zaqatalı 3, Ucar 3, Ağdam 2, Ağdaş 2, Quba 2, Masallı, Siyəzən, Xızı, Qəbələ, Tərtər, Qax, Qazax, Biləsuvar 1. Qeyd edək ki, indiyədəki Azərbaycanda 443 nəfər koronavirusa yoluxub. Onlardan 32 nəfəri sağalıb, 5 nəfəri isə dünyasını dəyişib. Aktiv 406 koronavirus xəstəsinin müalicəsi isə davam etdirilir.